Bismillahirrahmanirrahim. La havle ve la kuvvete illa billahil aliyyil azim. Qalet ihdahuma ya ebeti istecirhu inne xeyre men istecirtel qaviyyul emin. Bugünkü oxuduğumuz ayədə Allah-u Teala Həzrəti Şüeybin qızlarından birinin sözünü nəql edir. Bunlar ki, bu cür nə danışdılar və bir-birlərini yaxından tanıdılar. Həzrəti Şüeyb Peyğəmbərin qızlarından biri atasına dedi ki, qalət ihdahuma ya əbəti istəcirhu. Həzrəti Şüeybə qızlarından biri deyir ki, ey atacan, sən bunu günəmuz xidmətə al günə və bu bizim üçün bundan bu yana aparsın heyvanatı, otarsın və heyvanatımıza qulluq eləsin. İnnə xeyrə mən istəcərtəl qəviyyul əmin. Həqiqətən də bu insan sənin günəmuz tutduğun insanların ən yaxşısıdır. Yəni, məlumdur ki, bu vaxtda isən Şüeyb başqa insanları da bu cürünə öz xidmətlərinə alıblar və o cürünə işlədiblər insanlardan günəmuz olaraq. Onun üçün xanım Həzrəti Şüeybin bu qızı deyir, sənin bugünkü günəyicən günəmuz xidmətə aldığın insanların içində ən yaxşısı elə budur ki, əl-qəvi yol əmin. Və sözünü bu xanım əsaslandığı bu iki dənə kəlməyə ki, bu insan həm güclü, qüvvətlidir, yəni işin öhdəsindən çox yaxşı gələ bilər və eyni halda da əl-əmin, əmindir, etibarlı adamdır. Etibarlı adamdır, buna biz etibar eləyə bilirik. Hədislərdə nəql olunur ki, Şüeyb Peyğəmbər xanıma sual verdi, qızına sual verdi ki, sən indi bunun qüvvətli olmasını ki, tutarım ki, bildin quyunun üstündən o daşı və quyudan suyu çəkib, çıxartıb və heyvanatı suvarmağından onun qolunun, qüvvətinin, gücünün şahidi oldun və bu yolla bildin ki, bu həqiqətən də güclü və işin öhdəsindən gələ biləcək bir insandır. Amma bunun əmin olduğunu sən haradan bildin? Ki, bu etibarlı adamdır, buna evin işini, həyətin işini tapşırmaq olar ki, bunu öz evimizdə saxlayaq. Deyir, xanım da cavabında buyurdu ki, mən ki, bunun dalı izən getdim, bunu dəvət eləyəm. Mən ilk növbədə qabağa düşdüm ki, gəl dalımcan, gedək, atamın işi var səni ilə. Deyir, bu qəbul eləmədi ki, mənim dalımcan gələ. Bu mənə dedi ki, sən düş mənim dalımcan. Mən qabaqda gedəcəyəm, sən də mənim arxamcan gəlginən, harada lazım olsa, sən yolu mənə göstərginən ki, sağa dönməliyəm, sola dönməliyəm, sən mənə arxada, mənim gözümün qabağında, mənim önümə sən düşmə ginən. Ki, bu iffətlə bizim qeyrətimizə sığmayan bir hərəkətdir ki, qadının dalı izən düşək və qadının dalı izən biz hərəkət edirik. Odur ki, qadın düşməlidir bizim dalımızdan. Bundan mən başa düşdüm ki, bu olduqca əmin və etibarlı adamdır, iffətli adamdır və buna etibar eləmək olar. Bunun bu danışığından, bu hərəkətindən mən başa düşdüm ki, bu belə bir xüsusiyyət, gözəl xüsusiyyətləri malik olan insandır. Bu ayədən istifadə olunan bir neçə məsələ vardı ki, ona diqqət eləməyimiz yaxşı olar. Birinci məsələ budur ki, Şüeybin qızı məsələni müzakirə eləyir və açıq aydın öz fikirlərini də atası ilə bölüşür. Yəni, evdə, ailə şəraitində valideynlə övlad arasında münasibətlər elə həddə olmalıdır ki, övlad sərbəz fikirlərini ifadə eləyə bilsin, məsləhət verə bilsin, fikir azadlığı evdə hakim olmalıdır və övlad uşaq olsa da belə, gənc olsa da belə, amma düşüncələrini sərbəst formada ifadə eləyə bilib və ata-ana ilə, valideynlə düşüncələrini bölüşər. Diqqət eləyirik, bu ayədə Həzrəti Şüeybin qızı çox sərbəst, çox gözəl atasına məsləhət verib və məsləhət verəndən sonra da deyib, məsləhət süzündür yenə də. Mənim düşüncəm budur ki, siz bunu əgər günəmuz xidmətə alsanız, daha yaxşıdır ki, bu vaxtda izin aldı. Amma yenə də məsləhət süzündür.
məsləhət bil sözü. Yenə də qoy atanın boynuna, yəni son sözü ata deməlidir, son sözü valideyn deməlidir. Amma eyni halda da uşaqda da bu azadlıq vardır ki, uşaq öz düşündüyünü, öz başa düşdüyünü bir böyük insan kimi, böyük bir şəxsiyyət kimi valideynlə bölüşə bilir. Bu vəziyyətlə uşaq təlim, tərbiyə alır ki, sözü deyir, azad fikir ifadəsi vardır, amma eyni halda da o düşüncəsini də əsaslandırıb, yəni məntiqi düşüncədir. Deyir, sən bunu xidmətə ala bilərsən, sən bunu günümüz istifadə eləyə bilərsən, nə üçün, səbəbin nədir? Uşaq da olsa onu əsaslandırıb ki, həqiqətən də əl-qəviyyul əmin. Bu insanda elə bir gözəl xüsusiyyətlər vardır ki, o xüsusiyyətlər əsas verib ki, mən bu məsləhəti evdə deyəm. Uşaq da olsa, artıq bu səciyyələri ayırd eləyə bilir və sözünü deyib, düşüncəsini ifadə eləyir, amma təsadüfü də danışmır. Məntiq əsasında danışır. Yəni, bu həqiqətdə evdə olan ailə şəraitinin məhsuludur ki, evdə uşaqlar bu cürlə yetişdirilib ki, fikir azadlığı vardır. Danışır, amma danışması da təsadüfü deyil, sadəcə elə söz demək namını yox. Bəlkə deyib, danışır, amma məntiqə əsaslanır. Ev şəraitində valideyn bu məsələlərə çox diqqətlərini yönəlməlidir ki, uşaqlar bu cürlə təlim, tərbiyə ala evdə. Digər bir məsələ ki, ona da yığzam da olsa diqqətimizin yönəlməsi məsləhət olar. O da budur ki, insanlara vəzifə verildiyidə bu iki əsas şərt nəzərə alınmalıdır. Həzrəti Şüeyb Peyğəmbər Həzrəti Musaya vəzifə vermək istəyir. Onu xidmətə almaq istəyir. Yəni, nə əsasən, hansı şərtlər əsasında məsləhət olunur ki, birinci gərək güc və qüvvət olmalıdır. Güc təkcə fiziki güc deyil, qolun gücü deyil, hər tərəfli, yəni işin sahibi olmalıdır. İşin öhdəsindən gələ biləcək bir adam olmalıdır və ona tapşırılan işdən başı çıxan bir adam olmalıdır ki, ona tapşırılan işin tamamı ilə layiqincə öhdəsindən gələ. Bu cürünü agah və işini bilən olmalıdır və ikinci şərti ki, bu ayədə qeyd olunub, o da bir əmin. Eytibarlı bir insan olmalıdır. Eytibarlı, canıyandıran insan olmalıdır. Mümkündür bir insan işin öhdəsindən gələ, işdən başı çıxan bir insan ola, amma eytibarlı olmaya, xain ola, xəyanət eləyə. Bu cürlə insan da dərdə deyilməz. Bu cürlə insana da vəzifə tapşırmaq olmaz. Və eyni halda mümkündür. Biri eytibarlı adamdır, əmin adamdır, amma əlindən iş gəlmir. Anlayışı yoxdur ona tapşırılan işdən. Bunun da faydası yoxdur. Mömündür, imanlıdır, təqvalıdır, amma iş başarmayandır. Onun üçün bir dənə cəmiyyətdə, vəzifə başında iş o insanlara tapşırılmalıdır ki, həm ilk növbədə ona tapşırılan işdən olduqca yüksək səviyyədə məlumatı olmalıdır, anlayışı olmalıdır, işin öhdəsindən gələ biləcək bir adam olmalıdır və onun kənarında da əminəmanlığı da olmalıdır, yəni eytibarlı insan olmalıdır da. Yəni, bu insanlarda bu seçimi biz necə elə bilərik? Necə günə test eləyə bilərik ki, bu insanları seçək? Deyib, bu insanları da adlı vəziyyətdə, təbii halda, özü bilmədən bunlar imtihan olunmalıdır. Özü bilmədən. Bir çox hallarda imtihan məqam gələndə mümkündür insan özünü əmin bir insan kimi, eytibarlı insan kimi qələmə verə, riyakarlıqcasına özünü göstərə və yaxud da ki, xüsusi bir məşğələ ilə özünü bacarıqlı insan kimi qələmə verə. Bu cürlə bir müddətdən sonra isə o test müddətini keçəndən sonra isə görürsən ki, tamamilə bir yanlış seçim olub. Onun üçün bu xüsusiyyətlərdə seçim gərək təbii və adi halda özü də bilmədən bu imtihanlar olunmalıdır ki, Həzrəti Musa Peyğəmbər bu xüsusiyyətləri üzə çıxartıb, amma haçan çox təbii bir halda adi bir vəziyyətdə ki, hələ Musanın Şüeybin evinə gəlməsindən söhbət belə gedmirdi. Adi bir əcnəbi bir iki dənə xanım kənarda diyandığı vaxtda Həzrəti Musa xidmət eləyir, onlara qulluq eləyir, onlara köməklik eləyir, heç bir təmənnası və heç bir umacağı olmadan və evə də gələndə Həzrəti Şüeyb Peyğəmbər, Musa Peyğəmbəri evə dəvət eləyəndə Həzrəti Şüeybin
qızı ilə Həzrət Musanın arasında olan o söhbətlər ki, Həzrət Musa deyir, mən qabağa düşüm, sən də mənim arxamcan gəl, tamamilə təbii bir vəziyyətdir və Həzrəti Musa sabahından hələ məlumatı yox idi ki, mən Şüeybin evinə gedəcəyəm və getdiyim ev Şüeyb Peyğəmbərin evidir və o mümkündür məni belə bir işlə təmin eləyə. Bunlardan heç bir söz-söhbət olmadan Həzrəti Musa öz o daxili paklığını nümayiş elətdirdi. Heç bir ehtimal, iş ehtimalı olmadan, təbii halda. Onun üçün bu xüsusiyyətlər, bu insanı dəyərlər, deyir, bu şərtlər adlı halda imtihan olunmalıdır, adlı halda seçim olmalıdır ki, tam dəqiqliyi ilə insan eləyə bilsin ki, vəzifə başına bu cürlə layiqli insanları seçə bilsin. Allah Taaladan istəyir, inşallah Allah Taala bizi İslam din marifindən uzaq salmasın inşallah.